Gözəl görünmək hər bir qadının arzusudur. Biz qadınlar hər bir yaşda gözəl görünürük. Əbəs yerə deyilməyib ki, qadın şərab kimidir, yaş aldıqca daha da gözəlləşir. Lakin üzdə yaranan qırışlar bu gözəlliyə kölgə salır və yaşımızı üzə çıxarır. Nəzərə alsaq ki, biz qadınlar heç nəyə boğazdan yuxarı yanaşmırıq, bütün hisslərimiz ürəkdən gəlir, o zaman mimik qırışlarımız da heç birimizə təəccüblü görünməməlidir. Ağız ətrafında, alında, göz ətrafında qırışlarımız var və biz onlardan qısa zamanda qurtulmaq istəyirik. Müasir dövrdə qırışlardan qurtulmaq üçün bir sıra bahalı prosedurlar var. Lakin bu heç də hər birimizin cibinə uyğun deyil. Həmçinin heç də hər kəs estetik əməliyyat tərəfdarı olmur. Odur ki, bugün mən sizə çox asan üsulla qırışlardan qurtulmaq üçün maska təqdim edəcəm. Üstəlik bu resept sizə olduqca ucuz başa gələcək. Resepti təqdim etməzdən öncə kanala abunə olmağı unutmayın. Bununla kanalımıza dəstək olarsınız və bizi növbəti, bir-birindən maraqlı videolar üçün ruhlandırarsınız. Həmçinin bildirişləri açmaqla növbəti videolarımızdan siz də xəbərdar ola bilərsiniz. Qaydaq reseptimizə. Reseptimizin əsas, baza maddəsi manlıdır. Bəli, çoxumuzun sevərək yediyi övladları, nəvələri üçün pişirdiyi manlı sıyığı ideal cavanlaşdırıcıdır. Əgər sadə versiyada hazırlamaq istəsəniz, sadəcə sıyıqla maska etməklə kifayətlənə bilərsiniz. Bu halda sıyığın da xeyrini artırmaq üçün manlı qaşanı süddə pişirmək lazımdır. Qeyd edim ki, əsas sıyığın qatılığıdır, buna diqqət etməlisiniz. Belə ki, sıyıq nə çox qatı, nə də çox duru olmamalıdır. Yəni, krem şəklində olmalıdır. Nəzarətdə saxlamaqla ölçüləri özünüz tuta biləcəksiniz. Təxmini deyim ki, 100 ml südə 1 çay qaşığı manlı əlavə edib pişirmək lazımdır. Əgər qatı olsa, narahat olmayın. İsti süd qataraq durulaşdıra və istədiyimiz, bizə lazım olan qatılığa çatdıra bilərsiniz. Daha sonra isə kərə yağı əlavə edirsiniz və bu, super cavanlaşdırıcı maska olur. Bu qarışımı üzə çəkdikdən sonra 15-20 dəqiqə saxlamaq lazımdır. Daha sonra isə üzünüzü yuyursunuz və nəmləndirici krem çəkirsiniz. Lakin əgər maskanı tam etmək, effekti artırmaq istəsəniz, manlı sıyığa, ki bunun bazı olduğunu demişdim manlı sıyığın, ona 5 damcı Y vitamini yağı əlavə edirsiniz. Həmçinin yarım çay qaşığı qaraqınıq yağı əlavə edirsiniz. Qeyd edim ki, qaraqınıq yağı cavanlaşdırıcı və virus əleyhinə olan çox faydalı bir yağdır, bitkidir. Qaraqınıq otu Avropa ölkələrində ədviyyat kimi tanınır və çox geniş istifadə olunur. Bu ot burada oregano adlandırılır. Qaraqınıq bitkisinə xalq arasında qara yarpız və ya kekotu da deyirlər. Əgər bu yağı tapmasanız, istənilən yağdan istifadə edə bilərsiniz. Yetər ki, daha öncədən istifadə etdiyiniz, dərinizə uyğun olduğuna əmin olduğunuz yağ olsun. Həmçinin, əvvəl istifadə edib xeyrini gördüyünüz yağ ona görə olmalıdır ki, həm də üzünüzə allergik xüsusiyyətlər vermədiyinizə əmin ola biləsiniz. Dediyim kimi, süddə pişirilmiş manlı özü-özlüyündə ideal cavanlaşdırıcı maskadır. Bu yağlar sadəcə effekti dəfələrlə artırmaq üçün bizə lazımdır. Odur ki, sizə uyğun olduğunu əmin olduğunuz, sizin üçün əl çatan olan digər yağlardan da istifadə edə bilərsiniz. Bu maskanı bütün üz nahiyəsinə, boyuna və dekolte zonasına da çəkə bilərsiniz. Hətta əlləriniz üçün də bu maska çox gözəl effekt verəcək. İlıq su ilə daha sonra bunu yuyursunuz və nəmləndirici krem çəkirsiniz. Maskanı həftədə 2 dəfə təkrarlasanız daha çox faydasını görə bilərsiniz. Xüsusilə bu kursu bir ay müddətində davam etmək lazımdır. Belə əziz xanımlar, reseptimizi istifadə etdikdən sonra nəticələri bizimlə də bölüşün. Bəs siz qırışlardan qurtulmaq, dərinizi cavanlaşdırmaq üçün hansı vasitələrdən istifadə edirsiniz? Kanalımıza abunə olun ki, növbəti videolarımızdan da xəbəriniz olsun. Kanalımızda daha hansı mövzuda videolar görmək istədiyinizi də şərh bölümündə qeyd edin. Yazın ki, mövzulara da birgə qərar verək. Gələn görüşlərə dək. Hələlik.